İsmayıllıda Gənclər Günü qeyd olunub. İsmayıllı rayon administrasiyası və fəal gənclər Ulu Öndər Heydər Əliyevin abidəsini ziyarət edib, ümumili liderin xatirəsinə ehtiramlarını bildiriblər. Tədbir iştirakçıları gənclərin əl işlərindən ibarət sərgiyə baxış keçiriblər. Daha sonra çıxış edənlər dövlətimizin gənclərə göstərdiyi qayğıdan danışıb. Hazırda İsmayıllıda 26 mindən artıq gəncin olduğu və onların məşğulluqlarının təmin olunmasında, eləcə də digər problemlərin həllində dövlətin daim diqqət və qayğı göstərdiyi bildirilib. Tədbirdə gənclərin son illər qazandıqları uğurlardan danışılıb. Rayon idmançılarının respublikamızda və bir çox beynəlxalq yarışlarda Azərbaycanı uğurla təmsil etdikləri vurğulanıb. Digər çıxış edənlər bugün cəmiyyətimizin kreativ və intellektual təbəqəsini təşkil edən gənclərimizin ictimai, siyasi və sosial-iqtisadi həyatın bütün sahələrində təmsil olunduğunu diqqətə çatdırıblar. Sonda fəallıq göstərən bir qrup gəncə rayon gənclər və idman idarəsinin fəxri fərmanları və hədiyələri təqdim olunub. Bayram tədbiri konsert proqramı ilə davam edib. Mən bu vətənin gəncə olduğuma görə fəxr edirəm. Vətənim üçün çox çalışıb, daha böyük uğurlar əldə etməyə çalışıram. Və bundan sonraki həyatımda, iş həyatımda daha çox çalışıb, daha çox uğurlar qazanacağım. Azərbaycan xalqımı, Azərbaycan millətini daha layiqincə təmsil edəcəm. Gənclik günü ilə bağlı belə bir tədbir keçirilməsinə görə hər kəsə təşəkkür edirəm. Biz gənclər də bu kiçik uğurlarla kifayətlənməməli, özümüzün üstündə çoxlu işləyib, daha da inkişaf eləməliyik və rayonumuzu hər yerdə layiqincə təmsil eləməliyik. Və İsmayılda biz kimi uğurlar olan gənclərə, ümumiyyətlə bütün gənclərə dəyər verildiyinə görə təşəkkür edirəm.